Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Güney Azərbaycanın bütün şəhərlərində Azərbaycan Prezidenti İlham Əliyevin fotosu olan və üzərinə Güney Azərbaycan arxanızdadır, Cənab Prezident. Yazılan plakatların qaldırılması İran hakimiyyətini əməlli başlı təşvişə salıb. Güneyli soydaşlarımızın daha geniş miqyasda və intensivlikdə etiraz aksiyalarına hazırlaşması fonunda bu cür şüarların səsləndirilməsi Ermənistana havadarlıq edən İrana əslində bir mesaj kimi də dəyərləndirilə bilər. Baş verənlər Güney Azərbaycanın bizimlə birləşməsi imkanlarını da gündəmə gətirir və bu arzunun reallaşacağına ümidləri artırır. Mövzu ilə bağlı konkret azı açıqlama verən politoloq Əhəd Məmmədli bildirib ki, bu çox mühüm hadisədir. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra hər zaman İranla yumşaq davranmağa çalışıb. Amma təəssüflər olsun ki, 2-ci Qarabağ müharibəsindən sonra İran açıq-aşkar Azərbaycanın düşməni olan Ermənistanın tərəfini tutmağa başladı. Azərbaycan isə ilk dəfədir ki, İranda Türk mövzusunu gündəmə gətirir. Hərçənd müstəqilliyimizdən sonra İran öz molla desantını Azərbaycana doldurmağa başlayıb. Bundan əlavə İrandan gələn narkotik vasitələr Azərbaycan gəncliyini zəhərləyib. Yəni, molla rejiminin ölkəmizə qarşı mənfisindən başqa heç bir müsbət addımı olmayıb. Amma bütün bunlara rəğmən rəsmi Bakı qonşusu ilə hər zaman normal münasibətlər saxlamağa çalışıb. Nəhayət indi Azərbaycan İrana qarşı öz milli kartından istifadə etməyə başlayıb. Biz hər zaman deyirik ki, Azərbaycan İran üçün Axilles tabanıdır. İranı heç kim yox, amma Azərbaycan bitirə bilər. Oradakı molla rejimi də bunu anlamalıdır. Politoloq əlavə edib ki, İranda rejimin çöküntüsündən sonra Güney Azərbaycanın bizə birləşdirilməsi məsələsi hələlik real görünmür. Amma mövcud rejim süquta uğrasa, Azərbaycan türkləri İran daxilində öz müqəddəratlarını həll edə bilərlər. Hətta İranda tam formada yeni hakimiyyətə yiyələnmək də mümkündür. Çünki İranın yarısı türklərdən ibarətdir. Biz bunun üçün çalışmalıyıq və Türk milli kartından İran daxilində istifadə etməliyik. Sabah İran dağılsa belə oradakı türklər sahibsiz qalmamalıdır. Əhəd Məmmədlinin sözlərinə görə prezidentə yönəlik şüarların səsləndirilməsi çox müsbət haldır. Azərbaycan prezidenti hələ bir neçə il öncə 50 milyonun lideri olduğunu bildirib. Həmçinin çıxışlarının birində Azərbaycandan kənarda yaşayan soydaşlarımızın taleyinə biganə olmadığını diqqətə çatdırıb. Burada əsasən İranda yaşayan soydaşlarımız nəzərdə tutulub. Bütün bunlar çox böyük hadisələrdir. İran bilməlidir ki, Azərbaycana nə qədər molla desantı göndərsə də, rəsmi Bakının Tehrana təsiri daha güclüdür. Çünki Azərbaycanın İrana 40 milyonluq bir milli təsiri mövcuddur. Dövlət Təhlükəsizlik Xidmətinin İranın ölkəmizdəki agentura şəbəkəsini ifşa etməsi ölkə gündəminin ən çox müzakirə edilən mövzusuna çevrilib. Ölkədə bu cür şəbəkələrin fəaliyyətinin həddən artıq çox olması və zaman-zaman müxtəlif təxribatlara cəhd göstərilməsi onların kökünün birdəfəlik kəsilməsini zərur edir. Bəs bu cür agentura şəbəkələrinə qarşı mübarizədə dövlətlə yanaşı, cəmiyyət hansı yolu seçməlidir? Mövzunu konkret aza şərh edən politoloq Sədrəddin Soltan bildirib ki, İran Azərbaycana qarşı ideoloji təxribatla məşğuldur. Din pərdəsi altında əslində Azərbaycan dövlətinin quruluşunu dəyişməyə cəhd göstərir. Yəni, Azərbaycanda dövlət çevrilişinə cəhd edir. Bununla bağlı İslam inqilabı doktrinasının yayılması ilə məşğuldurlar. Bu istiqamətdə Azərbaycanda fəaliyyət göstərən adamlardan biri də İranın ali liderinin Azərbaycandakı nümayəndəsi Ocaq Necat olub. Bu şəxs Azərbaycandan belə fəaliyyətinə görə qovulub. Ocaq Necatın Azərbaycandakı fəaliyyətinin əsas istiqamətlərindən biri də ölkədə İran yönümlü 5-ci kolonu yaratmaq olub. Ocaq Necat ölkədən qovulduqdan sonra bu kolonun və ideologiyanın üzvlərinin müəyyən olunması, onların təmizlənməsi prosesinə başlanılıb. DTX-nın keçirdiyi əməliyyat isə bu tədbirlərdən biridir. Politoloq əlavə edib ki, İran yönümlü şəxslər daim Azərbaycanda xaos yaratmağa cəhd göstəriblər. Bir müddət əvvəl metroda və küçələrdə güya Azərbaycanda Allahsızlıq baradı ilə şüralar səsləndirirdilər. Bununla da ölkədə xaos yaratmaq, İranı təbliğ etmək istəyirdilər. İranı Azərbaycana təbliğ etmək Ermənistanın müdafiəsi deməkdir. Çünki İran hakimiyyəti Ermənistanı Azərbaycana qarşı hazırlamaqla məşğuldur. Ona görə də bu agentura şəbəkəsinin aradan götürülməsi, Azərbaycanda Ermənistanı müdafiə edə biləcək potensial insanların təmizlənməsi anlamına gəlir. Azərbaycan dövləti öz vətəndaşlarının təhlükəsizliyini təmin etmək üçün lazımi addımları atmalıdır və bu, onun bütün formalarda borcudur.
Ermənistan tərəfi Belarus prezidenti Aleksandr Lukaşenkonun səsləndirdiyi tənqidi fikirlərə münasibət bildirib. Konkret AS xəbər verir ki, Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Vahan Hunanyan Lukaşenkonun İrəvana ünvanladığı xatik və danışıqların məntiqindən uzaq bəyanatlarını şərh etməyi yersiz hesab edib. Biz Belarus prezidentinin danışıqlar məntiqindən uzaq, müttəfiq və tərəfdaş münasibətlərinə zidd olan xatik bəyanatlarını şərh etməyi məqsədə uyğun hesab etmirik, deyə Hunanyan qeyd edib. Ermənistan Xarici İşlər Nazirliyindən bildirilib ki, bu bəyanatlar kütüm üzvünün Lukaşenko tərəfindən imzalanmış öhdəliklərini şübhə altına alır. Belarus Xarici İşlər Nazirliyinin mətbuat katibi Anatoli Glaz İrəvanın ittihamlarına cevab olaraq bildirib ki, Lukaşenkonun Ermənistan-Azərbaycan münaqişəsinə yanaşması reallığa əsaslanır və başa düşüləndi. Ona görə də biz dostlarımıza və tərəfdaşlarımıza Belarus dövlət başçısının bu çətin, lakin həll oluna bilən məsələ ilə bağlı çoxsaylı çıxışlarını diqqətlə oxumağı və yenidən oxumağı tövsiyə edirik, deyə Glaz vurğulayıb. Qeyd edək ki, Lukaşenko Ermənistanın baş naziri Nikol Paşinyanı Rusiyanın vasitəçiliyi altında Azərbaycan prezidenti İlham Əliyevlə danışıqlar masasına oturmağa çağırıb. Onun fikirləri Ermənistanda birmənalı qarşılanmayıb. Onu da bildirək ki, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının oktyabrın 28-də keçirilən növbədənkənar sesiyasında Belarus prezidenti Aleksandr Lukaşenko Ermənistanın baş naziri Nikol Paşinyana sərt cavab verib. Lukaşenko iclas zamanı Paşinyanın ünvanladığı iki sualı cavablandırıb. Belarus lideri Paşinyana cavabında deyib ki, kimdinin ayrı-ayrı ölkələrini Azərbaycanla üz-üzə qoymaq lazım deyil, problemi həll etmək vacibdir. Siz bizim qarşımıza iki sual qoyursunuz. Hadisələrin qiymətləndirilməsi və kütümtünün mövqeyi. Siz tələb etdiniz ki, biz öz mövqeyimizi bildirək. Bizim mövqeyimizi bilmirsiniz. Biz qonşu dövlətlər arasında münaqişənin sülh yolu ilə həllini istəyirik. İkinci məsələ mənə Ermənistanın ərazi bütövlüyünün bərpası üçün yol xəritəsi təqdim edin deyirsiz. Hansı yol xəritəsi? Mən sizə dərhal cavab verim. İlham Əliyevlə oturun, lazım gələrsə, Rusiya prezidentindən soruşun, qərar verin. Bugün qəbul etməsəniz, daha pis olacaq, bunu özünüz başa düşürsünüz. Biz bu münaqişəni istəmirik, deyə Lukaşenko Paşinyanı yerinə oturdu. Əslində, Soçi məsələsinin yekunu məlum deyil. Çünki sosial şəbəkələrdə Soçi görüşünün izahı verilmədi. Həmçinin bu çox ciddi şəkildə Azərbaycanın qalibiyyətinin bir hissəsi idi və orada bir sıra detallar var. Bu sözləri Yeni Sabah Azı açıqlamasında siyasi şərhçi Əziz Əli Bəyli deyib. Politoloq noyabrda keçirilməsi planlaşdırılan Brüssel görüşünü sonuncu Soçi görüşündən fərqləndirən amillərdən söz açıb. O ki, qaldı Brüsselə, görüş əsnasında təxminən bildik ki, Soçidə sülh müqaviləsinin imzalanması imkansızdır. Ən azından, Qərbin öz gündəliyi var və bu gündəliyin Rusiya tərəfindən əvəz olunması imkansızdır. Problem də bəllidir. Ukraynadakı savaş. Hazırda Ukraynada qlobal savaş gedir və Putin qlobal savaşın içərisindədir. Açığını deyim ki, onun gündəmində Cənubi Qafqaz eləcə də Ermənistanla Azərbaycan arasında olan münaqişə bəlkə də sıralamada 100-cü yerdədir. Sadəcə Rusiyanın buradakı əsas məqsədi odur ki, Rusiya Cənubi Qafqazda münaqişənin olmasından ehtiyat edir və bu baş verməsin deyə vasitəçiliyə can atır. Çünki hazırki ciddi problem onun Ukraynadakı vəziyyəti ilə bağlıdır. Ona görə ki, tendensiyalar da sərt formada gedir və Rusiyanın məğlubiyyətinə doğru haradasa impulslar hiss olunmaqdadır. Əziz Əli Bəyli söylədi ki, Soçidən dərhal sonra biz təxmin etdik ki, Brüssel formatında görüşlər davam etdiriləcək. Çünki Brüssel formatının sülh bağlamaqla nəticəyə daha yaxın olmasını deyə bilərik. Bu da onunla əlaqədardır ki, Azərbaycan prezidenti 5 şərt irəli sürmüşdü və o şərtin içərisində çox vacib məqamlardan biri bütövlükdə Qarabağ münaqişəsi bitir yanaşmasının qəbul edilməsidir. Bunu Avropa qəbul edir və belə məsələ bir daha gündəmə gəlməyəcək. İkinci məsələ isə odur ki, dövlətlərin bir-birinə qarşı iddiaları olmasın. Əsasən burada o iddiaları da həyata keçirən Ermənistandır. Üçüncü bizim vacib olan tezislərimiz kommunikasiyalarla bağlı olan məsələlərdir. Bu da Ay tərəfindən qəbul edilən bir arqumentdir. Ən azından dünənki informasiyalardan da siz gördünüz ki, təxminən Azərbaycan-Ay arasında razılaşmalar kontekstində 2 milyard dollar da əlavə olundu. Politoloq əlavə edib, indi bu məsələlərdə fərq nədən ibarətdir və nələr olacaq? Qərbin konseptual baxışı sülh müqaviləsinin imzalanması, habelə sərhədlər və kommunikasiyalara dair məsələlərin sülhə gətirib çıxarılmasıdır. Bu, böyük spektrdir və bu spektrda ay münaqişəyə Azərbaycanla münasibətlər kontekstində baxır. Məsələn, Ermənistanın daxili ərazi vahidi problemi, erməni xalqının gələcəyi kimi və s. məsələlərlə baxmır. Maraqlısı odur ki, sonuncu görüşdə sərhəd komissiyalarının iclasının keçirilməsi ilə bağlı razılıq əldə olundu.
fikir verirsinizsə, biz aynın vahid şəkildə Azərbaycan tərəfdarı olduğunu iddia edə bilmərik. Çünki Praqa görüşündə bir detal var idi ki, bölgəyə aynın müşahidə təşkilatı göndərilsin. Bu, Azərbaycanla sülh prosesinə zərbə vuracaq bir detal deyildi. Bu, Qərbin müxtəlif formada Ermənistana gəlib yerləşməsinin çabasıydı və Paşinyan bunu etdi. Siyasi analitikin sözlərinə görə, Paşinyanın Soçidəki məğlubiyyətinin əsas səbəbi Praqada aynın missiyasına razılıq verməsi idi ki, ardınca da ATƏT-in Minsk qrupunu gətirdi. Yəni, o məsələ danışıqların detalı kimi Azərbaycana maraqlı deyil. Bizə maraqlı olan bütövlükdə sülh müqaviləsinin imzalanmasıdır. Sülh müqaviləsinin imzalanması ilə bağlı 5 prinsip isə son əldə edilən razılaşmalara əməl olunması prinsipidir. Keçək bunun geniş ölçüdə bir-birilə hansı formada texniki olaraq fərqi olacaq sualına. Əvvəla texniki olaraq fərqi olacaq sualı, birincisi dəhlizlə əlaqədar olacaq. Dəhliz məsələsində Rusiya və Qərbin də razılığı var. Sadəcə problem kimin ona nəzarət etməsindədir. İkinci məsələ olacaq sülh məramlılarla bağlı yanaşma. Ay bu məsələyə müdaxilə etmək istəməz. Çünki bu, Azərbaycanın daxili ərazi vahidindəki yanaşmadır. Amma Soçidə biz belə bir detal gördük ki, sülh məramlılar məsələsində hansı ki, bundan əvvəlki görüşlərdə qeyd olunurdu ki, Qarabağda olan Rusiya sülh məramlılarının nəzarət zonası dərhal axırıncı görüşdə Qarabağ zonası sözü çıxarıldı və belə başa düşmək olar ki, ay bundan sonra Rusiyanın sülh məramlı kartının Ermənistan-Azərbaycan sərhədində yerləşməsi halı ilə üzbəüz qalacaq. Bu da ikinci bir detaldır və bu elə bir dönəmdə baş verir ki, ayı bölgəyə müşahidəçi missiyası göndərir. Əslində isə müşahidəçi missiyasının altında oraya peşəkar hərbçilər yerləşib. Rusiya isə bunun qarşısını almaq üçün həmin sülh məramlıları Qarabağdan sərhədə dislokasiya edəcək. Həm söhbətimiz vurğulayıb ki, növbəti məsələ isə nəzarət mexanizmləri məsələsidir. Ay düşünür ki, əlində maliyyə var və Zəngəzur üzərindən iqtisadi yolun layihələndirilməsini özü həyata keçirməlidir. Bax, bu da Rusiya ilə ay arasında toqquşmaya səbəb verə bilər, özü də Ermənistan ərazisində. Bəs bu nə cür olacaq? Ümumiyyətlə, bu məsələ nə cür öz həllini tapacaq, bu da bəlli deyil. Başqa bir önəmli məqam isə Azərbaycan əsir və girov düşmüş 5.000-0.000 nəfər soydaşlarının taliyi ilə bağlı konkret tələbləri var. Bu məsələ yerinə yetirilməlidir. Açığını deyim ki, yəqin ki, Azərbaycan bunu Qərbdə də qəbul etdirə biləcək. Prezident bunu Rusiyada səsləndirdi, amma ola bilər ki, Avropadakı sənədlərdə bu həllini tapsın. Nəhayət Brüsseldə anlaşıldı ki, indiki beynəlxalq güc orientasiyası və AI ilə Rusiya arasındakı paralellik onu göstərir ki, artıq sülh müqaviləsinin imzalanmasının Qərbdə baş tutma ehtimalı artır. Belə başa düşülür ki, sənəd mütləq şəkildə Qərbdə imzalanacaq. Çünki qüvvələr balansı Qərbin xeyrinə dəyişməkdədir yekunlaşdırıb.